Azərbaycanın tanınmış vəkillərindən biri olan Elton Quliyev vəfat edib. Bu barədə vəkil Adil İsmailov Facebook səhifəsində yazıb. Elton Quliyev uzun müddət xərçəng xəstəliyindən əziyyət çəkib. Qeyd edək ki, 1956-cı il təvəllüdlü Elton Quliyev 1977-1991-ci illərdə Bakı Şəhəri Daxili İşlər İdarəsində və Azərbaycan SSR-i Daxili İşlər Nazirliyində müstəntiq, baş müstəntiq, istintaq bölməsinin rəisi, istintaq idarəsinin rəisi müavini vəzifələrində çalışıb. 1991-ci ildən öz istəyi ilə daxili işlər orqanlarından çıxıb. Elton Quliyev 1996-cı ildən Azərbaycan Vəkillər Kollegiyasının üzvü olub.